Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Gördüyünüz bütün dolu əşyaları ilə birlikdə satışa çıxarılmış həyat evimizin təqdimatını edirəm, dəyərli izləyicilərimiz. İrəliyən dəqiqələndə həyatiyan sahəsində göstərəcəm. Qeyd edim ki, həyatına rahatlıqla 2 maşın daxil ola biləcək geniş bir həyatiyanı sahəyə malikdir. Sənət, kupça, kommunallar, qaz, su, işıq, mərkəzləşdirilmiş kanalizasiya məktəbin tam yaxınlığında. Bugünkü gün bazar qiyməti ilə satışda olan ən ucuz deyərdim ki, əşyalı evimizdir. Geniş bir qonaq otağına malikdir. Gördüyünüz kimi pəncərəsi birbaşa evimizin öz həyətyanı sahəsinə açılır. Bu formada geniş qonaq otağı. Otaqların bölgüsü dəhliz vasitəsilə bölünür. Baxın, evimizə gələn giriş qapısı da bu formada göstərim. İnternet xəttinə kimi də çəkilibdir. Baxın, otaqların bölgüsü dəhliz vasitəsilə qaranlıq görsənə bilər, lampaların bir neçəsi düşübdür içərisi. Və mətbəximiz, baxın, bu formada geniş bir mətbəx var. İndiki evlərin vallahi heç birində bu genişliyindən mətbəx yoxdur. Döşəmə, laminat, istidilmə kombi sistemi, mətbəx mebelindən tutmuş. Bax, elektronikaya kimi hər birisi qalacaq. Bu qiymətə ev tapa bilmərsiniz, dəyərli izləyicilərimiz. Yataq otaqları, otağın pəncərəsinin qarşı. Bəli, gördüyünüz kimi bütün əşyaları ilə birlikdə təklif olunan 3 otaqlı evimiz. Digər yataq otağı, baxın, bu yataq otağımızın da kvadratı geniş, döşəməsi laminat, təmiri ideal təmirdir. Sonda olaraq sanitar qovşağı göstərirəm ki, aksesuarlarına kimi hər birisi quraşdırılıb, tam təchizatdır. Dəyərli izləyicilərimiz, sonda keçirik evimizin həyətyanı sahəsini göstərim ki, baxın, bu formada geniş bir həyətyanı sahəyə malikdir. Evimizin xarici görünüşünü də göstərəcəm. Baxın, bu formada həyətyanı sahəsi var. Evimizin xarici görünüşü, ehtiyat su bakı, kombisi, stolu. Nə görürsünüzsə qalır. 65 min stat qiymətdir. Real alıcılarımızla razılaşmaq mümkündür. Tələsin, Masazır qəsəbəsində 6 nömrəli məktəbin yaxınlığında yerləşir.